Hər il martın 5-i ölkəmizdə bədən tərbiyəsi və idman günü kimi qeyd olunur. Bu münasibətlə də bugün Gəncədə tədbir keçirilib. Tədbirdə Gənclər və İdman Nazirliyi Milli Olimpiya Komitəsi, Gəncə Şəhər İcra Hakimiyyəti Aparatı, ölkəmizin idman veteranları və şəhər idman ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Tədbir Gəncədə Heydər Əliyev mərkəzində həyata keçirilib. Əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsinin önünə əklil və gül dəstələr qoyulub. Daha sonra qonaqlar tədbirin əsas hissəsi keçirildiyi mərkəzin ərazisində olan amfiteatra yollanıblar. Yol boyu mərkəzin ərazisində düzlənib. Pavilyonlarda müxtəlif idman klubları ilə yaxından tanış olaraq klubların nailiyyətləri barədə qonaqlara məlumat verilib. Gəncə şəhəri son illərdə həm də Avropanın mədəniyyət paytaxtı, gənclər paytaxtı seçilib və bu il nəhayət Gənclər şəhəri Avropanın Gənclər Şəhərlər Konfederasiyasının qərarına əsasən idman şəhəri kimi təsis olunubdur və biz burada belə düşünürük ki, il boyu müxtəlif tədbirlər keçirəcəyik, kütləvi tədbirlər keçirəcəyik və ən əsası da bizim məqsədimiz ondan ibarətdir ki, sağlam həyat tərzini təbliği, bütün idmançıları bir araya gətirməsi və sözsüz ki, növbəti illərdə Gəncədən yeni çempionların Azərbaycana gətirilməsi, Azərbaycanın bayrağı Gəncə şəhərinin çempionların tərəfindən ucaldılması. Yəni də təbrik edirəm, sağ olun. Daha sonra müxtəlif çıxışlar olub, nağara qrupu, milli rəqslər, mahnılar tamaşaçılara təqdim olub. Nərgiz Zəhiyayeva, Binət İsmailov, İnteraz Gəncə.